Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində xalq cəbhəsinə görə 5 nəfər mühakimə olunur. Salih Rüstəmli, qardaşı oğlu Bidadi Rüstəmli, partiyamızın rəyasət heyətinin üzvü Aqil Əli Məhərrə, partiyamızın Nərmanov şöbəsinin sədri Babək Həsənli, partiyamızın Gənclər Komitəsinin Ali Məclisinin sədri Ruslan Nəsirli hal-hazırda mühakimə olunurlar. Onların bugün məhkəmə baxışının ilkin iclası oldu. İndi fasilədir. Mən indi açıqlama vermək qərarına gəldim. Çünki bugün Azərbaycan hakimiyyəti daha bir ilkə imza atıblar. Məhkəmənin qarşısında burada olan 100-ə qədər adamı zorla dağıdıblar. Xeyl adam həbs olunub. Hal-hazırda həbs olunanların arasında o cümlədən partiyamızın Ali Məclis Rəyasət Heyətinin, partiyanın ali orqanının üzvləri olan iqtisadçı alimlər Vahid Məhərrəmli və Neymət Əliyev də var. Onlarla başqa adamlar da saxlanılıb. Bu artıq Şəhidlər Xiyabanının millətin üzünə qapanmasından sonra növbəti dəfə Azərbaycan cəmiyyətinə bir mesajdır ki, hətta məhkəmə qarşısında onların dostlarının, əzizlərinin mühakimə olunduğu bu saxta məhkəmələrin qarşısında da toplanmağa da imkan vermək istəmirlər. Bugünkü mühakimə ilə bağlı bir neçə kəlmə vurgulamaq istəyirəm. Bugün orada mühakimə olunan dostlarımız çox ağır maddələrlə ittiham olunurlar. Cüya çirkli pulların yuyulmağından söhbət gedir. Əslində isə nədən söhbət gedir? Kiçik bizneslə Moskvada məşğul olan Salih Rüstəmli öz halal əməyi ilə qazandığı pulun az bir qismini buradakı siyasi məhbuslara, o cümlədən şəxsən dostu Əli Kərimliyə kömək edir. Və bütün iş bundan ibarətdir. Digər cəbhəçilər də bu pulu çatdırılmaqda vasitəçi olublar. Amma həyasızlıq o həddədir ki, Salih Rüstəmlinin alın təri ilə qazandığı, heç bir vergidən yayındırmadığı, Rusiya hüquq mühafizə orqanlarının, vergi, kömrük orqanlarının heç bir iradı yoxdur Salih Rüstəmliyə. O zaman çirkli pulun yuyulmağından söhbət gedir ki, pul əvvəlcə çirkli olmalıdır. O pul hal zəhmətlə qazanılmış puldur. Ona görə də burada çirkli pulların yuyulmağından söhbət gedə bilməz. Bu da başqa bir paradoksdur. Azərbaycan hakimiyyətinin həyasızlığıdır ki, bütün dünya Azərbaycan rejiminin yuduğu milyardlardan, çirkli pullardan danışır. Dünyanın ən nüfuzlu mətbuat orqanları bu barədə danışır. Avropa Şurası Parlament Assambleyası xüsusi qətnamə qəbul edir Azərbaycan hakimiyyətinin çirkli pulları haqqında. Bunlar da o primitiv təfəkkürlə həmin sözü bizə qaytarırlar ki, yox, sizin o siyasi məhbus üçün topladığınız 300 dollar, 500 dollar pul çirkliymiş. Əziz həmvətənlər, Azərbaycanda baş verənlərin fərqində olmaq lazımdır. Ədalət, qanun, insanlıq ayaqlanır. Ortalıqda olan Azərbaycan adına mübarizə aparan bu insanları tək qoymayın. Bugün mühakimə olunan insanlar heç bir cinayət törətməyiblər. Siyasi partiyada birləşmək, əqidədaşlarını məhbus olan əqidədaşlarını müdafiə eləmək bir insanlıq borcudur. Burada heç bir cinayət tərkibindən söhbət getmir. Salih Rüstəmli partiyadaşlarına göndərdiyi pulu biriləri kimi Azərbaycanın Müdafiə Nazirliyindən oğurlamamışdı. Silah, yararsız silah alıb açqatla o pulu qazanmamışdı. Fövqəladə Hallar Nazirliyinin hesabından qazanmamışdı o pulu. Müdafiə Sənayesi Nazirliyinin hesabından qazanmamışdı o pulu. Vergidən, kömrükdən, büdcə təşkilatlarını soymaqdan qazanmamışdı o pulu. Ona görə də bilin nə baş verir, heç kim ruhdan düşməsin. Bəli, bugün bizim bu mühakimə olunan dostlarımızdan başqa da çox ciddi problemimiz var. Gənc bloger, korrupsiyanın ifşaçısı Mehman Hüseynov 12-ci gündür ki, aclıqdadır. Onun səhhəti çox ağırdır. Onun həyatına böyük təhlükə var. Mən Azərbaycan cəmiyyətinə təşəkkür edirəm ona indiyə qədər verdiyi dəstəyə görə. Amma istəyirəm biləsiniz ki, əziz həmvətənlər, Mehman Hüseynovu biz hamılıqla bircə səylərimizlə xilas eləyə bilməsək onu məhv eləyəcəklər. Bir çoxunuz inanmırsınız buna, bir çoxunuz hesab edirsiniz ki, biz hər dəfə təəccüblənirik, hər dəfə bu hakimiyyəti tanıya bilmirik axıra qədər. Yox, öldürməzlər, ölümünə imkan verməzlər. Cəmi bir il bundan qabaq Mehman Qələndarovu o şəkildə öldürdülər, müəmmalı şəkildə bizi qoymurdular onun dəfnində də iştirak eləməyə. O da siyasi məhbus idi. Tbilisidə keçirdiyi aksiyaya görə o adamı məhv eləmişdilər. Mehman Hüseynova hamılıqla sahib çıxmaq lazımdır. Mən buradan indiyə qədər Mehman bəy üçün aclıq aksiyasına qoşulanlara, piketlər keçirənlərə, Avropanın şəhərlərində aksiyalar keçirənlərə, statuslar yazıb, yazı yazıb, dəstək verənlərə hamısına təşəkkür edirəm. Və amma hamıya da deyirəm ki, indiyə qədər gördüyümüz işlər yetərli deyil.
Bunların məqsədi tamam başqadır. Bütün müxalifəti məhv eləmək istəyirlər. Bugünkü məhkəmə o 5 nəfərin üzərində qurulmayıb. Xalq cəbhəsinin üzərində qurulub. Məqsəd xalq cəbhəsini məhv eləməkdir. Məqsəd müqaviməti məhv eləməkdir. Məqsəd mehman kimi oğulları məhv eləməkdir. Millətə göz dağı verməkdir. Məqsəd cəmiyyətə o mesajı çatdırmaqdır ki, mehman kimi cəsur olacaqsınız, sizi məhv eləyəcəyik. Bu millət də sübut eləməlidir ki, öz oğullarına sahib çıxa bilir. Millətimiz sübut eləməlidir ki, həmin o rus işğalçı tanklarının qarşısında şücaətlə qalxan həmin millətin ruhu yaşayır. Cavad xanın ruhu yaşayır. 20 yanvar şəhidlərinin ruhu yaşayır. Ona görə də mən ümidvar oluram və millətimizə müraciət edirəm. Sizin dəstəyiniz olmasa hər şeyi bitirərlər. Siz arxa çıxmasaz hamımızı məhv eləyərlər. Gücsüzsiz, bütün demokratik dinc vasitələrlə o gücü nümayiş etdirin. Sağ olun.